Yox ha. Vay, fay. Zay, zay. Elə sənə ən yaxşısı budur. Ala bunu, quzum, yat. Спят усталые игрушки, книжки спят. Ала була buz keçi. Ay qoşa buynuz keçi. Yalqız gəzib dolanma. Dağa daşa dırmanma. Bir qurt çıxsa qarşına. Sən nə edərsən ona? Çobalaşdı gözünü. Qalmadı heç buynuzu. Oy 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 oy. Bir gün baxıb gördü ki, törpəyib nə boyda, heyrətdənib bu işdən, qışqırdı arva doyda. Nənə babadan tutdu, baba turpdan yapışdı, çıxardı bilmədilər, vəziyyətləri qarışdı. Ədə saxlı demində! Valideynlər görəsən ərə baxır. Burdan onlara mesajım, telefonu söndürüb yətir. Özün çıxsın elə, zalimin qızı. Adam da belə uşaq yatıstırar. Lay lay dedim yatasan, qızıl gülə batasan. Qızıl gülün içində şirin yuxu. Mən alqışlayıram, öz adımdan deyə bilərəm. Çünki günümüzün ən böyük problemlərindən biridir. Burdan anamı da salam verəm. Mən də çox deyib o telefonu kənara qoy, uşağa bir laylay oxudu deyə. Siz nə düşünürsünüz? Səbəbkarlar buradadır. Niyə sustunuz? Nəyi çatdırmaq istəyirdiniz, nəyi bildirmək istəyirdiniz? Özünüz deyin, biz görək siz düz başa düşmüşük yoxsa yox. Əvvəla salam verəm. Hələ hökmən salam. Bizim burada çatdırmaq istədiyimiz ümumiyyətlə gənc nəslin düzgün musiqi ilə böyüməməsidir və bunun da fəsadı sırf telefonlardır. Və adətən cavan analar belə uşaqları yatızdırarkən laylay əvəzinə telefonla yatıstırmağa çalışırlar və bu telefonda da musiqilər dəyişdikcə düzgün təbliğatı olmayan musiqilər səslənməyə başlayır. Biz burada saz musiqisini pisləməmişik. Sadəcə olaraq bəzi ifaçılarımız var ki, saz sənətini bu vəziyyətə salıblar. Meyxana sənətini bu vəziyyətə salıblar. Bizim təbliğatımız buyurur. Yəni, folklorumuzu düz təbliğ eləmirlər. Siz bəli. Də bunu göstərdiniz. Bəli, bunu göstərməyə çalışdım. Mahnı kim oxumuşdu? Qız özü oxumuşdu. Qız, bəli, bəli. Bizdə orada yəni, birinci musiqidən başqa hamısı öz ifalarımızdır. Qəşəng oxumuşdu. Ümid edirəm ki, biz gənclər bu çətinliyin üstəsindən gələcəyik. İnşallah, biz də onu ümid edirik. İnşallah. Biz də onu ümid edirik. Deməli, amma belə normal idi. Normal idi, hə? Aksiyon oyunda normal idi.